Şəmkirdə ucuz qiymət və məhsul bolluğu sakinləri Novruz yarmarkasının axınına səbəb olub. Məqsəd əhalinin ərzaq məhsulları və kənd təsərrüfatı məhsullarına olan tələbatının ödənilməsidir. Şəmkir rayonunun mərkəzində təşkil olunan bayram yarmarkasına 100 tondan çox müxtəlif növ ərzaq və kənd təsərrüfatı məhsulları, un, düyü, şirniyyat, meyvə, ət və süd məhsulları, yumurta və balıq çıxarılıb. Qiymətlərin bazardakından 20-30% ucuz olması sakinlərin ürənc oldu. Bazarda qiymətlər yaxşıdır. Bu gün şəhərə gəlmişdim ev üçün bazarlığa. Bu gözəl bayram yarmarkası təşkil olunub. Qiymətlər də münasibdir. Ev üçün bazarlıqlarımızı elədik. İndi evimizə gedirik. Mandalında almada hər şeydir. Hər bir mallarda 20 qəp fərqi var. Bazarlardan aşağıdır. Yarmarkaya çıxarılan ağartı və ət məhsulları sanitariya baytər nəzarətindən keçirilib. Keyfiyyətə və qiymətə nəzarət etmək üçün Şəmkir rayon icra hakimiyyətində xüsusi komissiya yaradılıb ətd əvvəlki qiymətlərə nisbətən 2 manat, 2 manat ə, 50 qəpiyə hə, mal əti, həm qoyun əti aşağı qiymətə satılır. Digər kənd təsərrüfat bütün nə qədər məhsullar varsa da, hər birində birbaşa da görüsə baxanda görürsən ki, qiymətində çox böyük yəni aşağı endirim vardır. Burda məqsəd ondan ibarətdir ki, biz həm satıcılar üçün şərait yaradırıq, kənd təsərrüfat məhsullarını satan insanlar üçün Və indi zamanda alıç çay sarvatı məhsullarını alan insanlar üçün də e, deməli yaxşı şərait yaradılır ki, bu şəraitdən onlar bayram ərəfəsində səmərəli şəraitdə istifadə etsinlər. Şəmkirdə bayram yarmarkaları növbəti həftənə şənbə və bazar günləri rayonun ən böyük yaşayış məntəqələrində davam etdiriləcək. Rəhəngis Acızadə, Natik Hüseyn, Kamran Əlizadə, Şəmkir.